sonluğunu gözəl bitirdiniz. Uğur ansamblı, uğurumuz elə sizinlə olsun. Və Ragif, təşəkkür edirəm. Çox xoş oldu mənə. Və mənə başa düşə bilmədim. Ceyhun, bu nəyin və kimin hirsi idi belə? Bu qazanları belə dappa durub elədi. Bəhmənin işi, Bəhmən. Mən elə belə də başa düşdüm. Bəhmən əsəbləşdirir sonra. Aha, Bəhmən hamımızı əsəbləşdirib bugün. Mən sizə təşəkkürümü bildirirəm. Sizin həqiqətən də burada şən aparmağınız elə sizi bir nömrəlisiniz. Həqiqətən də mətanət bir nömrəli aparacaq. Səməcəm, sabah bir nömrəli marka gələcək. Sizə təşəkkürümü bildirirəm. Mən təşəkkür edirəm. Var olasınız. Var olasınız. Bütün heyəti salamlayıram. Sağ olun, təşəkkür edirəm hamımıza. Sağ ol. Deməli, biz Bəhmənaşvili. Bəhmənaşvili, biz səndən öncə burada bir mini iclas keçirdik. Qardaş, gəlmə. Sən bizə məsələlərimizə girirsən. Nöqtə qoyduq. Bəli, Ragib burada, Fərid burada, elə Ceyhun burada. Uşaqlar yeni hamısı, maşallah. Adın nədir, bala? Elgün. Nədir? Elgün, Elgün. Hə, başa düşdüm, nədir? Niyə öldürsən özü? Elgündür, Elgündür də. Sən də? Bax, elimizin günü var. Elimizdə giz də var. Elgiz, Elgün, xoş gəlmişsiniz. Bəhmənaşvili, bir də gəlmə. Bir, Ragif, nə olub? Ürəyin doludur nəsə, aha. Axşamınız xeyir, necə başlayacağım? Qadoy alım, nətərsə? Yaxşı yalım, canımsa, qadoy alım. Salaxlılar demişkən, axsullar demişkən, sağ ol, var olacaq. Hər şey yaxşıdır, tək ki sən yaxşı ol. Çox sağ olun, xoş olun. Əlimi bırax da, buyur. Əlimi tutmaq istəyirdin də, bəhanə eləmə. Deməli, belə. Hazırlaşıram ifrə. Qrim otağında oturmuşam. Orada televizorda Lalə xanımın sevdiyim aparıcı, sevdiyim dostum Lalə Azərtaşın təsir dairəsini izləyirəm. Buy, bir də nə görsəm yaxşıdır. Nə görsəm yox, kimi görsəm yaxşıdır. Elşad Qarayevi. Dedim, bəlkə səhv salmışam. Axı, Elşad Qarayev bugün mənim qonağımdır. Ha, belə elədim. Dedim, bəlkə gözüm torlaşıb. Ha, belə elədim. Dedim, yox. Baxmayaraq ki, gözümün rəngi dəyişib, amma gözlərim daha yaxşı görməyə başlayıb. Ona görə də, Elşad Qarayev, çox xahiş edirəm, gəlin görə nə məsələdir. Gəlin, gəlin, gəlin. Axşamının fövqəladə iclasına başlayırıq və bugünkü mənim qonağım Elşad Qarayevdir. Qara günlərindən danışacaq indi. Xoş gəlmişsiniz Elşad müəllim, necəsiniz? Çox sağ olun. Təhsil dairəsində nə işiniz var idi? Bu barədə açıqlama verin. Mən xeyli məmnunam ki, mən dəvət eləmişsiniz. Yox, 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 biz sizi dəvət etmişdik, amma sizi təhsil dairəsində gördük. Nə məsələ idi? Buyurun. Mən təhsil dairəsində getdim ki, o buranda gəlim sizin verişə bir təsir göstərim. Buna görə mən gəldim. Aa, siz təsir dairəsinə getdiniz ki, bizim verilişə təsir göstərək. Bəli. Bizim verilişə təsir göstərmək qeyri-mümkündür. Bəli. Xoş gəlmişsiniz. Doğru mi? Ay, qadar suralı. Doğru mi? Ürəyimsiz mənim. Mikrofon götür, yox. Mikrofon sizdədir ki. Mikrofon burada. Aa, bunu kim taxıb bura? Xəbərim yoxdur. Xəbərim yoxdur. Necəsiniz Şad mənim? Çox sağ olun, Mətanət xanım. Dəvətinizə görə mən bütün tamaşaçıları salamlayıram, Xəzər tamaşaçıların. Doğrudan da gözəl, mən üçün doğmadır, həqiqi mənada doğmadır. Biz sizi sevirik. Valla, mən də sizləri sevirəm. Siz görün, necə doğmasız ki, Lalə xanım hələ studiyaya girdi veriliş başlamazdan öncə. Deyir, bilirdim ki, sən heç vaxt heç nə deməsən. Deyirəm, nəyi? Deyir, bəs Elşad müəllimi. Deyirəm, biz bir ailəyik. Mən də çağırıydım. Doğrudan, biri-birimizə biz ötürürük insanları. Çünki mənim üçün fərqi yoxdur. Təsir dairəsi incə səhər oldu, qonaq canlı oldu, yaxud Xəzər axşam oldu. Yəni, biri-birimizin qapısından keçməyi bacarmalıyıq. Deməməliyik ki, o mənim verilişim deyil. Hamımızın verilişidir. Çünki hamımız İnsanlar üçün çalışırıq. Bu mənim fikrimdir. Yəni, mən rahat şəkildə Aytəkin xanımın da verilişinə girmişəm, heç belə gözlənilmədən. Vüsalə xanımın da verilişinə, nəsə belə fikrim olub. Ad günüz elədik ki, orada biz. Ay, sağ ol. Gül də almışdım sizə. Sən mənim canım. Yadınızdan çıxmayayım o.
Aa, bunun gözünün rənginə bax. İndi görürsüz. Aa. Elədir. Harda yığdırmışsan onu? Belə şey, əməliyyat elətdirmiş. Mən heç yığdırmaqla aram. Gözdən söhbət yedir də, yaxşı. Gözlər rəngini sözlər dəyişir. Sözlər əsə söz qədər, doğrudan. Bəli, gözlər yaraşır mı? Yaxşı. Doğrudan da yaraşır. Elə mi? Həqqi mənada yaraşır. Oxuyun hələ sizə görək, oxuduğunuz yaraşır ya, yox? Yax. Yaraşaydı. Oxuyun. Hə, gəlsin görək. Belə sizin belə deyək də tərzinizdir və yenilik idi. Bunu kimdən aldınız? Harda aldınız? Neçiyə aldınız? Mikrofon var. Heç ehtiyac yoxdur. Verin, mən saxlayaram. Yox, indi ağır olar. Burada var. Hə, burada var. Hə, mən sağ olsun öz təşəkkürümü bildirirəm mənim əziz dostum, qardaşım, Biləsuvarlı balası. Biləsuvarlılar çox belə istiqanlı insanlardır. Bəli. Samir, mənim əziz dostum, Samir Abasov. Musiqidə sözdə onundur. Bəli. Oxudu İlşad Qarayev. Oxudu İlşad Qarayev. Qəşəng oxudu. Nətər idi? Qəşəng idi, yaraşdı. Hə? İstəsən bir də oxuyum onu. Yox, lazım deyil. Yox, ikinci kupletdən başlayım. İlşad xoş gəlmisiniz. Sağ olun, sağ olun. Çox sağ olun. İlşad müəllimi niyə çox istəyirəm? Hər bir şeyə real yanaşan insandır. Həyatda çox şeylər baş verir. Həyatımızda çox dəyişikliklər olur. Çox istədiyimiz insanları itiririk. Bu yaxınlarda ailənizdə bir itki oldu. Sizin doğma qardaşınızdır mı? Yo, bilirsiniz necədir? Mən o insanı o qədər çox istəyirdim. Həqiqə mən dedim. Düzdür, məndən bir, haradasa bir 5-6 yaş böyük idi. Kim idi o? Rəvanın bir yaxın dostu var. Biz onunla dostluq eləməmişdən sonra onlar dost olublar. O rəhmətə getdi. Ona görə bir neçə
Mən belə işlərə həqiqətən də zəng elədim ki. Dedilər qardaşınızdır. Mən dərhal Rəvana da səs atdım. İnşaat müəllimə də yazdım. Səs danışdım. O Ərəfədə verilişlərdə olmalı idi. İkimiz də zəng elədik. O mənə qardaşdan irəli idi. Həqiqətən mənə. Anladım, anladım. Ona görə də bəzən elə olur ki, ən yaxın dostumuz belə bizə bacıdan, qardaşdan çox önəmli olur. Bu faktdır və onu da itirəndə elə doğma kimi deyirik ki, qardaşımız. Mən elə zənn etdim ki, doğrudan doğma qardaşınızdır. Ona görə Allah rəhmət eləsin. Elə mənim üçün doğma idi o. Bəli. Bir xanımı bura dəvət edəcəm. Çox sevirəm, bilirsiniz, onun pozitivliyini. Bəlkə kənardan hamımız çox xoşbəxt görünə bilərik. Deyərsəniz, bunlar kefdədirlər, elə yazırlar. Sosial şəbəkədə yazırlar. Kefdədirlər, efirdədirlər, gündə bir yerdədirlər. Nə bilim, gündə bir şey alırlar, geyinirlər. Geyim demişkən, gündə bir şey alıb geyinmirik, bizi də mağazalar geyindirir. Və bugünkü geyimimə görə mən axır ki, bu neçə ildə axtardığımı tapdım, mən mağazamı tapdım, həqiqətən. Çünki mənim tərzim, bax, belədir də, bax, bu cür, töküntülü tərzi sevirəm. Madam Muslimah çox gözəldir, Həzə Aslanov da, Nərman Nərmanov da. Və inşaatçılarda butiklərimiz var. Butiklərimiz deyəndə Gülə xanım sizə təşəkkür edirəm. Çox zövqlüsüz. Çox, çox, çox. Çox sağ olsun. Bax, bugünkü geyimim həm rahat şalvardır. Adətə mən çox şalvar geyinən xanım deyiləm. Amma bugün bu rahatlığı tapdım. Yaraşdı. Hə, çünki eynli-meynlidir. Belə. Bax, bu xanım da deyir, bu tərəfim deyir, gülür, bu tərəfim ağlayır. Amma onu heç vaxt yansıtmır insanlara. Çünki çörəyini qazanır. Həm də çox halal çörək qazanır ha. Çox. Dana gəlir. Gözəl bir xanım gəlir. Çox sevirəm bu xanımı. Dana, gəl. Dana. Sən can vermir ki. Deyirəm, deyir, biri gələr, biri gedər. Kimlər gəldi, kimlər getdi bu dünyadan, bu dünyadan. Hara gəlsin, beşarə qoyub gedirsən. Şimdə gedim, har, nə olub, hə, bax, nə? Yox, biri gəlir, elə bir mahnı var, biri gələr, biri gedər hamamda, canımızı kiri gedər hamamda. Elə bura təmiz elə yeriydi o mahnının. Bir dəqiqə, bir dəqiqə. Sən dedin, biri gələr. Baxın, bax, ikinizə də sual verəm. Buyur. Hansı filmləndir? Bizim çox məşhur filmlərimizdən birindədir. Mənə baxın, o tərəfə baxmayın. Bax, bu oxudu. O desin, mən bilirəm. Hansı var? Qətiyyəm. Bax, onu qoy geçsin. Çıx geçsən burdan. Hansı filmimizdir? Papaq. Papaq. Bir dərə papaq filmində. Özün oynayacaq, özün oynayacaq. Hə, papaq, tez, getir. O düzənləmə tapan oynamaq. Tez elə. Bilirsiniz necədir, mən hamam mövzularına qarışmam deyilən, o filmdə yəqin o fragmenti mən bıraxım. Sən hamama zara getmirsən, çinmirsən, mən başa düşmədim. Bir dəqiqə, bir dəqiqə. Başa düşmədim. Hamam mövzusu bizdə elə dediyiniz o Məşədi İbad. Bəli, olmasın, bu olsun da var. Orada da var. Bəli, hamam patlıq, hamam təmizlik. Nə olur, sən indi onlardan çox biləcəksən. Yox, yox, mən bilməkcə bilmirəm mən. Tamam, necəsən, yaxşısan mən. Sağ olun, əlam. Dedim, biraz nastreynimizi təmiz qaldıraq. Bizim valla sizi bilmirik, amma bizim nastreynimiz yaxşıdır. Yaxşıdır, bizim nastreynimiz yaxşıdır. Bəli, başa düşmü, qara şokolat yiyib gəlmişsiniz. Qara şokolat yiyib gəlmişsiniz. Dana, xoş gəlib, oxusun. Sağ olun. Elə yeni eksklüziv klipimdir, sizdə təqdim olunacaq. Bəli, iki gündə artıq YouTube-a yerləşdirmişim. Mən təzə bir ləzginka üslubunu gətirmişim. Necə? Flamingo rəqsi ilə ləzginkanı sintez eləmişəm və rəqsində, klipdə də rəqsi göstərmişəm, indi də inşallah. Gəlmişəm sənin ömrünə, səni xoşbəxt etməyə. Gəl, gedək, bax, ağayı üstət mənim. Seni gözlerinde eş parladı, benim körpe hislerim ruhunu tumarladı. Senden bahsedir titreyen kalbimin sesi, ara baksan görmürem
senden başka hiç kese gelmişim senin ömrüne. Seni hoşbet etmeye kalbinden esken salın yerim yok ki gitmeye. Gelmişim senin ömrüne seni hoşbet etmeye kalbinden esken salın yerim yok ki gitmeye. Salamlaşır bakışlar bizi birbirimizden soruşarlar tanışlar. Sen ilk ve son ömrümün mehabbet bayı. Sen benim güven yerim ben de senden arkayım. Gelmişim senin ömrüne seni hoşbet etmeye. Kalbinden esken salın yerim yok ki gitmeye. Gelmişim senin ömrüne seni hoşbet etmeye. Kalbinden esken salın yerim yok ki gitmeye. Çok sağ olun. Həqiqətən belə deyək də iki mahnının sintezi. Mən Maxaçkalada, Maxaçkalada Nurşan Purtiyev yığıb musiqini. Çox. Musiqi özünə məxsusu. Sözləri də Firdovsinin. Çox gözəl. Kamerada qoy deyim də. Otur dedə. Oynamaq da özümə məxsusdur. Çox gözəl. Özünə məxsus. Hamısı özü yazır. Özü ayaqları ilə. Özü yazır, özü pozur. Öz ayaqları ilə oynadı. Halal olsun. Mən çox bəyəndim. Çox sağ olun. Dedim yenilik eləyə. Çünki hər zaman mən Ləzginka janrı mənim bir necə deyirlər? Bir emblemamdı da mənim üzərimdə. Məni Ləzginkasız təsəvvür eləmək qeyri-mümkün, amma əlavələr nəsə dedim, bir yəs elimlə. Çox qəşəngdir, təbrik edirəm. Sponsorlaraq da məlumat verim, çünki hətta bizim sponsorlardan biri, mən çox sevdiyim Evrolüksdən qunağımız gəlib, yeni robot tosoranla da sizi tanış edəcəyik. Başqa şeydən heç nə lazım deyil. Evlənməyə ehtiyac yoxdur. Deyir, evlənməyə belə ehtiyac yoxdur. Özü süpürür, özü yiyir, özü yığışdırır. Az sonra bu barədə danışacağıq. Beləliklə, verilişimizin baş sponsoru Abşeron Ticarət Mərkəzi. Adətən deyirlər ki, ticarət. Bəli, getdik, nəsə aldıq, nəsə aldıq yox. Ay balam, bütün evinizi təmir etdirə bilərsiniz. Alış-veriş edə bilərsiniz, dəyişə bilərsiniz 180 dərəcə. İstəyirsiniz, belə lap belə 1000 dərəcə. Harada da belə sizin üçün şərait? Əlbəttə ki, Abşeron Ticarət Mərkəzində Ulduz 67-67 bu daxili qaynar xəttimiz və digər xətt üzrə də gedirsiniz. Bu artıq Qaradağ rayonu istiqamətindədir. Alış-veriş, topdan satış qiyməti və mindən çox mağaza. Gəzin, alın, halal xoşunuz.
keçdi elə Evrolüksdən danışırıq. Buradan salamlayıram bütün oranın əməkdaşlarını. Əlbəttə ki, Sumqayıt filialını, mənə doğma şəhər olan və onun yanından hər gün gəlib keçib, gəlirəm gözəl Xəzərimizə. Nəyi demək istəyirəm? Elə siz də keçin bu oktyabr ayında bilirsiniz ki, həmişə müxtəlif kampaniyalar olur və müəllimlər günü ilə qədər 50% indirim var. Əziz müəllimlər, elə bundan yararlanan digər müştərilər səhər saatlarından ta ki axşama qədər mağaza açıq olur. Bax, bu 50% indirim bütün filiallara aiddir. Birazdan Evrolüksdən gələn qonağımızı, əslində o qonaq deməzdim, o çox peşəkar bir insandır ki, o elektron avadanlıqla bizi tanış edəcək. Keçdi indi hara? Bəli, özümüzü yığışdıraq. Bütün oktyabr ayı boyunca Madeira'da bizim gözəl mebellərimiz var. Hansı ki, kreditlə alışverişdə 20% indirim sizin üçündür. Bəli, bu indirim davam edəcək oktyabr ayında. Əgər nağd alışveriş edirsiniz, əlbəttə Madeira yenə də xüsusi indirim kampaniyaları sizə təqdim edir. Bundan yararlanın mütləq şəkildə. Mən tez çayı haqda məlumat vermək istəyirəm. Deməli, nə edirsiniz? Tez çayı alırsınız. Onun QR kodunu skan edirsiniz və web sayta göndərirsiniz. Bəli, web sayta. Və orada artıq xallar toplanır. Kodu göndərsiniz, xallar toplanır. Və tez çayı nədir? Həm içirik, həm qazanırıq. Xallar toplanır, toplanır və nə qədər çox toplasaz, o qədər də hədiyələriniz bol olacaq. Dekabr ayının sonuna qədər, bax, bu cür kampaniya davam edir. Amma tez çayının özü bir başqa aləmdir. Mən sizə deyim, birazdan indi rəvan da gəlsin, bir qəşə çay dəmləyəcək, burada bir içəcək. Çay ətrafında söhbət daha maraqlı olur. Amma çayımız tez olanda bu lap maraqlı olur. Təşəkkür edirəm tez çayına, ətirli, ləçəkli, meyvəli. Belə, nə eləmək istəyirsiniz? Yox, vermişsən, saxla va görə, nə eləyim? Saxla deyəndə ki, arada dıngıllat, heç nə. Belə. Sizə nə oldu belə mehribanlaşdınız ki, burada oturmuşsun? Mehriban olaq, mehriban olaq. Bax, burada nə olub? Orada deyir ki, rəvan otursun. Ha, burada rəvan oturacaq. Subayların yeridir, yəni rəvan otursun, rəvanı çox adam görsün. Qoy, aqsaqqal otursun da orada. Aqsaqqal. Aha. Həmişə cavan. Mən hərdən elə bilirəm ki, rəvan Elşad müəllimin atasıdır. Elşad müəllim yox. Aha. Çağırın, çağırın. İndi. Hə. Gözəl musiqi ilə gəlir, yoxsa elə belə gəlir? Nə biləyim, aparçı olur eləmək. Dəvət eləyirik. Mənim əziz dostum. Dostum. Mənim əziz qardaşım. Vaqzalı, vaqzalı. Rəvan Qarayev gəlsin. Xoş gəlmişsən, həyatın rəvan olsun, səni sevdiyimizi bilirsən. Xoş gəlmişsən, əzizim. Mən hərdən elə bilirəm, bala, sən onun dədəsisən, o sənin yox. Elə elədir, bala, o mənə asan. Hə, mən onun dədəsi. Nə, mən onun nə? Geyindirir, keçindirir. Həm o mənim dədəm, həm də mən onun. Məsələn, necə olan geyindirir, keçindirir? O geyindirir, aparır, geyindirir. Necə olur elə? Nə yaxşı, özü krasovka geyinir, çay geyindirir. Özü seçir, bəyənir. Mən də deyirəm, bunu belə eləyə, bunu belə eləyə. Məsləhətləşir. Bəli. Aha, indi bizim üçün bir mahnı oxuyacaqsan. Adı nədir onun? Üç mahnı istəyirlər mənə. Məsələn, birinin adını dedi. Eşkinə möhtac oxuyardım. Yeni mahnımdır. Eşkinə möhtac. Klipimiz də var. Var, var. Yüngül, rolik. Belə deyətlə, bir yüngül çal. Rolik, görüntü. Sağ ol. Biz həm görüntüyə baxaq, mənim oğlum, həm də ki. Nə? Mənim oğlumdur. Bildim də. Yarə, oldu ürəyim, yarə bə, yarə. Varmasan, yoxmusan, heç bilmirəm bir çarə. Mənəm insan, amma yenə də peşman. Sənə hər gün oluram sürgün. Sənin eşkinə möhtac olan mən. Sənsiz ölən insan, niyə gəlmir?
gözlerim yâre be yâre. Var mısan yok musan hiç bilmirem bir çare. Ben bir insan ama yine de pişman. Sen her gün oluran sürgün. Senin eşkine mühtaç olan ben. Benim sensiz ölen insan. Niye gelmir göresen yanıma? Aklıma her gün gelen insan. Senin eşkine mühtaç olan ben. Klip çekti. Özlü çekti klipi. Sen öyle biz klipe bizi klip davet ediyordun. Monitorda gitmene ihtiyaç olmadı. Monitordaki de hiç ondan ihtiyaç. Da güzel klip çekti. Ne güzel. İki saniyede. Eşad Meryem, Mehdiş ve Ağa. Ve evet. Salam. Hele Danıxan. Orhan'dır işsörümüz. Danıxan iştirak edin. Biz daha yaxşı oynadık. Revan çok sağ ol. Sen mahnaların seçilir ve o kadar güzel okursan. Senden başka bunu hiç kim okuyabilir. Özün hele yazırsan ki hiç kim okuyabilmesin. Özüm hele seçerim. Yani özüme ait değilse hiss edirəm ki ben bunu yaxşı oxuya bilərəm ya bilmem. Ay ne qəşəng dedin. Ham öz qabında olsa yaxşı. Ham öz qabında olsa gözəl olar. Ama güzel. Adam var ki məsələn o mahnı onluq deyil, deyir oxuyayım da oxuyacağam ama alınmır axı. Ne ola ola. Allah təvəkkül. Səsvə düşən və özü. Ne ola ola. Her bir ifaçının ben düşünürüm öz formatı olmalıdır. Özüne yol düzeltmelidir. Yani yol, öz yol olmalıdır. Hansı janrdaki o yaxşı bacarır. Mesela Dana Hanım'ın janrı bellidir. Görürsünüz o ritmik musiqilər oynuyor. Yani onun janrı odur. Onu başka cür yani, təsəvvür etmiyorum. Ne mən onun kimi o mahlarını oxuyabilirim. Ne o mənim kimi mənim mahlarımı oxuyabilirim. Yani her an öz yolu. Mən lirik oxudum yatacağım. Lirik oxusan yatacaksan. Mənim avtomatik elə bir zariyatkam yoxa çıkıyor. Mənim kimidir də bu da. Oturan yerine. Lirikada sönürəm. Üstün cəhəti o da ki, Dana, Allah göstermesi, səhsiz adı batsa, elə oynamaqla yola biləcək. Oynamaqla bir yola biləcək. İki dən işi var Dana. Mən başa düşmədim mi? İki işi var da. Bu kreslo. Kes burada, öyle bak. Bunu sənə saxlayıb. Sən üçün, gözün üstüne yazılır. M-A-D-E-R-A, Rəvan. Ürəyimizdir də. Hər üç qonağım xoş gəlib. Çox sağ ol. Və hani bizim çayımız, dadlıdır çayımız. Dəmə qoymuşsunuz, yaxşı eləmişsiniz. Teş çayını içəcəyik birazdan. Elə məktəbə gəlib elə bir Dana, Aysal biraz o tərəfdə əyləşək. O çox gördü, gəl. Çox. Elə bəlim. Bəli. Şıkıldatma. Görsən müəllimə danışır. Sakit ol, apar. Və bəsdirində bu. Çıxardı dərsdən çıxar. Dərsdən çıxardı indi Dananı. Uğula. Uğul. Küncə qoyacağıq. Bəli. Mənə maraqlıdır həmişə. Rəvan, eşitdim ki, bu yaxınlarda elə bildim doğrudan doğma əmindir. Hətta o dəqiqə zəng elədim. Eşad müəllimə baş sağladım. Sənə səs attım. Bizi çox doğmasız mənim üçün. Dedim, ay Allah, görə sən nə baş verib. İndi məlumat aldım ki, yəni bizə elə əmimiz qədər, elə əmi qədər əziz yaxın. Qədər, əziz insanı Dana da xanım da tanıyır çox. Aa, bizim dostumuz. Tanıdığınız insandır. Hamımız orada iştirak eləmişik. Yəni. Hə. Mən Mamet qardaşım baş sağlığı verirəm. Mamet gözəl dostum. Həqiqi mənada. Bizim ən yaxşı və ən pis vaxtlarımızı həmişə yanımızdadır. Allah rəhmət eləsin, əlbəttə. Ay Elşad müəllim, özünüz maşallah böyük ailə olmuşsunuz. 8 qardaş olmuşsunuz siz. Bəli, bəli. 8. 8 qardaş, bir bacı. Bir bacı. Bəli. Deyir, 7 oğul istərəm bir yerə. Bunlar da 8 istəyiblər. 8 qardaş. Dünyası dəyişənlər. Mənim deməli, laf böyük qardaşım yadımda deyir. 3 yaşımda olanda. O deməli, hə, ordu sıralarında rəhmətə gedib. Aa, o vaxt Sovet dövründə. Bəli, o sürücü işləyirmiş. Orada ən soyuq yer olan haradır? Nə bilim, Kamçatkada. Hə, Kamçatkada o tərəflər soyuq. Ha, orada iki nəfər maşında donub ölmüşdülər onlar. Nə danışırsınız? Sən siz belə dedin, lap körpü olmuşsunuz. Hə, mən harada 3 yaşım belə yanına gəldim. Amma şəkli ümumiyyətlə var imiş. Şəkli evdə ola bilər. Evdə də o vaxt. Deməli bir qardaşınız dünyasını dəyişib, Allah rəhmət eləsin. 7 qardaş və neçə hamısı sağ salamatdır? Yox, deməli mənim böyük qardaşım, 3 qardaşım rəhmətə gedib. Allah rəhmət eləsin. 3 qardaşım rəhmətə gedib, qalmışıq 4 qardaş. 4 qardaş, bacınız? Bacım da rəhmətə gedib.
Oo, ne pisliği aileden. Pis, bir ailede doğulursan hamı birbirinin içinde büyür. Ama hemşe deyirik, gülürük. Ama böyle şeylere de, nüanslara da toxunmak lazımdır. Dünyasını değişen bacımızı, kardeşimizi, anamızı, adamımızı da. Adama pis təsir edir. Qədir bilir. Və bilirsiniz, elə bir insan getdikcə qolun sındırırlar, elə bir qanadın sındırırlar. Yaş tam fərqli. Öz bacı qardaşlı insan düşkünür. Ehsan müəllim, digər qardaşlarınız heç belə görməmişik onları. Yəni, hansı sənətdədirlər? Yox, mənim... Bir qardaş oxuyur. Bilirəm, bir dəfə gəlmişdi bizə, çox pozitiv insandı. Deməli, dörd qardaşı, balaca qardaşımız rayondadır. Aha. İki qardaşım rayonda olur. İki qardaşınız rayonda, hə, Kürdəmirdə. Hə, Kürdəmirdə olur. Aha. Bir də Gülşat, ən balaca qardaşımızdır. Adları necədir? Gülşatdır, yoldaşının adı Dilşat. Ay, təsadüfə bak. O da bibim qızı da. Aa, qohum. Qacar da məndən böyük. Aha. Sonra Qacardan da böyük Azər qardaşımız. Azər, ay, sağ ol. Və Elşat. Və onlar, yəni müğənni deyirlər. Bu sahədə deyirlər. Yox, yox, gəlir. Hə, elə içərilərdə ən ağıllısı mən olmuşam. Elə içərilərdə ən ağıllısı mən olmuşam. Çox qəribədir. Buradan Xalidə xanımı öpürəm. Canımız, gözümüz. Anı, gəliyim Xalidə. Xalidə xanım. Efir vasitəsində. Adı riski çəkmə də, Mətənət xanım. Riski çəksin, diksin, axı. Yavaş, yavaş, hərif hərif. Heç inanmağım gəlmədi ki, qorxurum. Hərif hərif çək. İnanmağım gəlmədi. Bir dəqiqə, bir dəqiqə. Nəbzimə bax sən ona. Nəbzimə bax. Bu neçə ilə vurur? Kişi bu dəqiqə ürək zadı gedəcək. 200 ilə. Deyirəm ki, bax görürsünüz. Düşdüm ücək radara. Görürsünüz. Necə, necə o qardaşların əlindən, bax, oğrayıb aparıb o xanımı. İndi də görürsünüz ki, ayaq üstə dayanır. Xalidə xanım deyir, bu nədir? Bu Elşad müəllimin ürək döyüntüsü. Davleniyə 220. 200. Bax, buna bax. Gecikmə var ya biraz. Biraz gecikmə var. Şeydir, aritmiyası var. Yaxşı da, siz də bağ elə bildə. Bağlaq odunlar. Mənə çox maraqlıdır. Bəli. Biz heç vaxt Xalidə xanımı görməmişik. Efirə özü çıxmır. Nə də görməyəcəksiniz? Görməyəcəyik. Mən özüm gücündən görürəm o. Bu sizin, yəni bu sizin xarakterinizdəndir ki. Yo, yo, yo. Xanım, mən bilirəm axı. Əgər mənim xarakterimdə olsa, o bu dəqiqə mənim yanımda oturur. Ay, necə istəyərdim, amma özü üçün. Amma fərqli xəsiyyətdədirlər, amma çox fərqli xəsiyyətdədirlər. Valla, hətta duet oxuyardılar. Deyirəm, Rəvan. Mənim, Rəvanın çox mahlarına redaktə eləyir o. Bəli. Özü, bəli, musiqiçi piyanonu qutarır. Siz nə danışırsınız? Əlbəttə. Fortepianonu bitirib bizim Xalidə müəllimə. Dana tanıyır da, biz, Dana ümumiyyətlə bizim ailəmizin adamıdır. Çox fərqlidirlər, Elşad müəllim. Çox istəyərim, çünki Elşad müəllimin bilirəm də xarakterini, evdə də belədir, hər yerdə bu cür pozitivdir. Evdə elə mama deyil. Mama tam fərqlidir də, yəni tam, mama tam fərqlidir. Ağır xəsiyyəti var, maması çox, hə, çox, doğrudan çox ağır xəsiyyət var, çox deyib, gülən deyil, çox danışan xanım deyil. Gəl. Elşad müəllim, heç xətrinə dəymişsiniz onun. Mən, Allah ki, o qədər. Elbildim deyəcək ki, nə danışırsan, ay, nə tanə deyil. O qədər, amma keçir də, mən nəsə... Keçir, hər xanımın işi üçün, belə deyə, gücü üçün deyil, ha. 45 il. 45 il? Bəli. Ay, Allah deməli, oktyabr ayının 21-də 45 ilimiz olur. Bax, bax, görsünüz. Adam, təbrik edilir. 45 il. 45 il ömrü mübarək. Gəlin, onda belə eləyək. Bax, buradan 45 illik ömür gün yoldaşınıza bir yenə də sevgi itirafı gəlməlidir. O ki, sizə dözüb ağdaşdı Xalidə xanım, deyin. Xalidə gözəldi, bam, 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 bam. Züflərin düzəldi, bam, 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 bam. Onu məndən çox sevən yox, Xalidə gözəldi, dən, dəri, beri, beri, beri. Onu Elşaddan sevən yox, Xalidə gözəldim. Ey Bakı gözəl şəhər! Bəli, Xalidə xanım, sizi təbrik edirəm. Çünki 45 il balaca rəqəm deyil. Və Azərbaycan ailələrinə bir nümunədir. Mən şəhərsə dözlənməzdim. Yox. Mənə xəsiyyətmə. Görün, necə gözəl xanımlarımız var. Mənim yaşım 44-də axı, deyəm deyəm. Həbə, elə olacaq. İlk evlat deyilsən ki, sağ ol. Olmaz ki. Çox sağ ol. 44 yaş maşallah. Rəvan, sağ ol. Ay, Rəvan. Sən gelin, daparası deyilsin. Qurbandır sizə. Rəvan, ilk evlad Rəvandır. Bəli. Sonra iki qızlarımız. Hə, iki qızı. Ceyrandır, Həcərdir. Nə gözəl, Ceyran, Həcər.
Ay, nə gözəldir, nə qəşəngdir. Xalidə xan, bir daha sizi təbrik edirəm. Həqiqətən də çox vuruldum sizə. 45 il. Oktyabrın 21-i gəlin, şey, Xalidə xanımın gecəsini keçirdək də burada. Məmnuniyyətlə. Yəni, keçirdək gecə. Sən onu bura gətirə bilərsən. Yox, gətirəmək. Biz sizə gəlsək necə? Yox, mümkün o efirə çıxmır. Təkliş olmasın. Efirə çıxmır. Aa, sevmir çəkilişi. Bu adam efirə çıxmır. 45 ildə mənə o sualı başqa bir kanaldan dedilər ki, mamanı çəkək. Dedim, qardaş, məndən elə bir şey istəyin ki, mən onu eləyə bilim. Yəni, mən onu eləyə bilməyəcəm. Hər də insan istəmirsə, məcbur deyil. 45 ildə bu Eşad müəllim eləyə bilməyibsə, mən nətər eləyəm? Heç nə, heç nə. Özü kişinin həyat yoldaşıdır, mən onu... Kişinin həyat yoldaşıdır. Həmişə bir yerdə olun, həmişə biri-birinizin yanınızda olun və həmişə sizi nə qədər hörmət etdiyini, sizə nə qədər dəyər verdiyini bilirəm. Elə bir Xalidə xanım deyir, həmişə, həmişə bu barədə danışır. İndi biz reklama baxacaq, sonra qayıdacaq. Bu insanları, ata-balanı bugün daha bir maraqlı eksperiment gözləyir. Bir dəfə ingilis dilində şov yaratdılar, bütün dünya danışdı. Bu dəfə isə bir başqa şovunun şahidi olacaq. Axşamınız xeyir. Necəsiz? Biz əlayıq. Çünki Xəzər axşamındayıq. Burada İlşad müəllim var. Burada bizim rəvanımız və belə-belə rəqslər edən qızımız, danamız var. Dana. Və çox istərdim ki... Ona mən lazım deyə. Bu ne inir? O deyəsən, gedmək istəyir. Bu ne inir? Saxlamayın onu. Yox, gedənə dayan deyə bilmərəm ki. Yer-yer qurbanın olum, aşıqı heyranın olum. Aha, siz tərəfə gəlir. Deyəsən, musiqi... Aha. Aha. Siz gətirmişsiniz bunu, İlşad müəllim. Suda, bura gəl. Aa, bu nə yaxşı ağa. Əslində, dediyim, bax bu avadanlıq, əzizlərim, robot toz soranımızdır, Evroluxdandır. Əziz xanımlar, əlinizi, əyağınızı bax belə aşırırsınız, oturursunuz divanınızda, kreslonuzda, pult əlinizdə, o başa, bu başa, o başa, bu başa. Yuyub yığışdıracaq, sonra da deyəcəksiniz ki, çox sağ ol. Qıza ehtiyac yoxdur ki, qızımızdır. Yuyur, yığışdırır, evinizi təmizləyir. Mən çox istərdim ki... Vüqar Məmmədova bura dəvət edim, Evroluxun nümayəndəsidir. Yeniliklərlə bol olan Vüqar, gəl əzizim, xoş gəl. Xoş gəl. Vüqar, gəl ay Vüqar. Gəl görüm ay Vüqar, bu nədir belə? Bu nədir başımıza oyun açırsan? Vüqar, gəl əzizim, xoş gəlmişsən. Bu nədir belə, bu nədir? Bizə bir anlat. Bu robot tostoran modelimizdir. Aha. Xanımlarımızın belə deyək. Daha çox işinə yarayacaq, təmizlik üçün köməyi ola biləcək bir məhsuldur. Xanımlarımızın onsuz da işi çoxdur, belə deyək. Belə deyək, çarpayının altına qədər girir, çıxır, bəli. Əl çatmayan yerlərə bilə. Bəli, əlbəttə, üstündə lidar sensorlar olduğu üçün maniyyə sensoru da var. Hündürlüyü, belə deyək, özü aşkarlaya bilir, maniyyələri özü aşkarlaya bilir. Maniyyələri daqdırır, nə gözəl. Əlbəttə, xanımlarımızın onsuz da belə deyək, işi çoxdur, təmizlik işlərini tam həvalə eləyə biləcəkləri məhsuldur. Ay, nə gözəl. Təsəvvür edirsiniz, həyat yoldaşına zəng gəlir. Ay, filan kəs, ay, gözəlim, nə inirsiniz? Əşə, əldən düşmüşəm, ev yığışdırıram, heç nə. Amma sən demə, gözəl xanımlar, sevdiyi verilişlərə, seriallara baxa-baxa. Adı nədir bu qızımızın? Modelimiz Y8 Plus modelidir. Evdə hərəmiz bir ad qoya bilərik. Əlbəttə ki. Elşad müəllim, ad verək bu qızımıza. Bunun adı Kristavina. Başla deyirəm, adın nə qoyursan, adın deyir, Kristavina nə idi? Yox, Kristina olsun onda. Yox, yox, Kristina yox, Kristavina. Kristavina olsun, bəli, hər birimizin evində Kristavina olsun, heç dilimə də yatmır. Özdə, evdə heyvan saxlayan insanlar üçün daha çox əlverişidir. Məndə evdə böyük laborator retrieverim var, tükləri çox tökülür. Demək olar ki, gün ərzində biz hər gün toz soranlayırıq və yeri silirik. Gəl, indi belə deyək, Füqar. Bunun nə qədər belə deyək, o tozu, ziri zibili yığma, bunu necə təmizlənir, içi çalatı? Təmizlənməyi belə deyək, öz daxili konteyneri var, tozu onun daxilinə yığır.
temizlemeye de mütemadelemeye ihtiyaç yoktu. O. Öz dahili konteynerini burada gördüğümüz 9 stansiye özü otomatik boşaltılır. Sadece ayda bir defa. Özellikle gördüğümüz hissedeki torbanı buradan boşaltmamız, temizlememiz kifayet edecek. Kifayet edecek. Yani daimi olarak temizlemeye ihtiyaç yoktu. Bunu neçe verirsiniz? Ben isteyelim alalım. Model hal-hazırda 799 manata teklif olunur ama verilişinizin izleyicileri için əlavə endirimli qiymetini tədbiq edəcəyik inşallah. Ya düzdür. Aha nə qədər? Endirimli bilimdə. İnşallah onu. Həmişə indirim olur. Kredit şərtləri çox gözəldir. Daha da sərbəli qiymetini təşkil edəcəyik inşallah. Kredit istəmirsiniz. Yox. Endirim eləyərik də yaxşı. Diyondur. İstəsəz dajın nağd qiyməti 6 aya qədər də belə bilər. Məsələn, Elşad müəllimə nə qədər? İndi tanınmış gözəl bizim sənətkarımız. Alternativ modellərimiz də var. Gələr inşallah baxar. Hansı model ürəyiniz olsa tam sizə qane eləyəcək. 45 illiyiniz yaxınlaşır. Xalidə xanım, oktyabrın 21-nə gedin Evroluxdan bu cür gözəl hədiyyə. İnşallah. Canı qutarsın. Yüngül yığışdırmaqda. Rəvan eşitdin də. Rəvan eşitdin də. O dəqiqə Rəvana. Çox gözəldir. Çox gözəldir. Bir şey deyim. Bəli. Məsələn, özü bitirdikdən mi sonra nəsə bəli siqnal verir, yoxsa necə? Məsəl üçün, birdən də harasa ilişdi. İndi avadanlıqdır da deyə bilməri. Yoxsa elə bir səhv hərəkəti yoxdur. Yox, özün dediyimiz kimi, lidar sensorları olduğuna görə gördüyünüz kimi hündürlükdə belə özü aşağılayır və həmin istiqamətə hərəkəti dayandırır, fərqli istiqamətə hərəkət edir. İdarə olunmağı çox rahatdır. Proqram daxilində belə deyək. Telefonla çox rahat idarə edə bilirik. Bir də bir şey deyim də, məsəl üçün bu necə enerji alır, necə o belə zaryatka deyək, necə? Enerji almağı 9 stansiya sayəsində olur, çox uzun müddət çəkmir. Çəkmir. Enerji yığmağı, həmin yığdığı zaryatka ilə, enerji ilə də, daha doğrusu, ardası 150 dəqiqəyə yaxın aralıqsız işləyə bilir. Ooo, 150 dəqiqə. Sorumcuz da kifaktor effektivi 4000 paskaldır. Eyni zamanda nəinki süpürmə, eyni zamanda silmə işində gəlin, tam effektiv görə bilir. Rahatlığına söz yoxdur. Adi belə deyək də, sizdə çox gözəl başqa bəli cür tosoranlar da var da, bilirəm. Üstünlüyü nədir o belə bizim idarə etdiyimiz o digər tosoranlarda? Üstünlüyü komfort, eyni zamanda dediyimiz kimi həm süpürmə, həm silməni eyni anda elədiyinə görə vaxt sardanda xeyli xanımlarımızın işini rahatlaşdıracaq. Baxın, gedir ora çatır, görür ki, oradan o tərəfə yol yoxdur, qayıdır. Bir də çox ağıllıdır. Belə buna doğrudan da ağıllı bir toz soran deyə bilərik. Bəli, həm süpürür, adam həm başını sığallamağa gəlir, laf belə. Bilirsiniz ki, keçmiş bu 19-cu əsrdə bir qadın var idi Amerikada. O heç vaxt qab yumurdu. Elə bir mexanizm evdə fikirləşmişdi ki, o işə gedəndə qabı, hər şey qabları evdə avtomatik 19-cu əsrdə hələ? Bu da hətta sonları da, sonları. 21-ci əsrə gedirik. Ay, bacım, biz 21-ci əsrə kosmosa qabiyyanın izadına görə deyirsiniz. Yox, bilirsiniz necə? Hə, o fikirləşmişdi onu. Hə, dur, mən internetdə də oxumuşdum. 20-ci əsrin əvvəlləridir, səhv eləmirəmsə. O qadın, bilirsiniz nə belə maraqlıydı? Əri ayrılmışdı, 3-4 uşaqla qalmışdı. Başlandı da yenə. Əri ayrılmışdı, 3-4 uşaqla. Ay, biz ondan da qalmışdı. Bu yazığın ona nə dəxli var? Yox, bu yazığın ona nə dəxli var? Mən bir sual vermək istəyirəm ki, baxın, çox qəribədir də. Kristavina. Səndən danışıram. Yox. Kristavina. Canınızı gətirin Eşad Bey. Texnologiya dövrü həmişə olub. Sadəcə beyin zihin inkişafı lazım olub ki, onu daha da həyata reallaşdırsınlar. İndiki dövrdə hər şey hasardır. Mən sizə bir şey deyim ki, yəni bax bunu da ağıllı beyin edib də, bu ağıllı insanlar bunu icad edib. Yəni Evrolüks, mən sizə təşəkkür edirəm də, oranın çox peşəkar mütəxəssisləri var. Kamal müəllim, təşəkkür edirəm. O qədər gözəl peşəkar insanları yer, belə deyək də, ətrafınıza toplayırsınız və yeniliklər. Azərbaycanda yenilik bizim Evroluxla. Həqiqətən də çox mükəmməlsiz. Başqa nəsə əlavəniz varmı, Vüqar? Bəlkə mən nəyisə idi. Başqa məhsul barədə əlavəm yoxdur. Onu qeyd eləmək istəyirəm ki, ürəyi getdi. Dox stansiyaya qayıtmağa görə də. Əlavə eləmək istəyirəm ki, Müəllimlər Gününə özəl kampaniyamız davam edir. Bəli, bəli, dedik bizdə. Hal-hazırda, bəli, 50%-ə qədər endirimlərimiz var. Endirimli qiymətdə 6 aya qədər bölə bilirik. Və salam. 50%, baxın, 50%. Neçəyə deyirəm öz qiyməti? 799 manat hal-hazırda təklif olunur. 50%-ə qədər də ümumi, belə deyək, məhsullar üzərində endirimlər. Bunda da kifayətdir, böyük endirim məbləği var. Çox, çox, çox gözəl. Plus da cehizlik kampaniyalarımız davam edir. Cehiz kampaniyası. Təkrar birdən evlərinizə zad eləsəz, nəsə? Ondan da yararlana bilər. Hələ də fikri var. Demir, yox, bir özü gətirəcək. Hər şeydə bir söz tapırsınız. Mən təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm sizə.
Hoş oldu. Bu havada şen bu havada. Ürəyə gəlmir şey desin Ramon 10 yerində apararsan. Hətta də mən. Ay bana öz başına dey bu rəhbərlik var. Elə şey olur. Niyə olmur? Şərtlərimiz kifayət qədər uyğundur. Nə vaxt istəsəz qulluq edərəm. Hətta siz şeydim bəlkə sizə hədiyyə verdilər. Niyə elə deyirsiz? Mən hətta oradan. Doğrudan. Adını da koyduk Kristavina. Vəssalam. Kristavina'nı götürün. Yaşayın size Vüqar. Teşekkür ederim. Ben teşekkür ederim. Sağ olun. Sağ olun. Çok sağ olun. Böyle çaydan sözünde ikisine de. Siz çayınızı için ben indi size hediyeler de vereceğim. Ve danışmak istedim diğer bizim sponsorlarımız haqda da Sleepers. Dünen bizim güzel dostumuz Xəzər Süleymanlı'nın körpəsi üçün de bir qəşəng hediye təqdim etdi. Çok sağ olun ki bizim için bak o cür değer verirsiniz qonaqlarımıza. Sleepers nədir? Rahatlıqdır. Sleepers nədir? Belə deyək də uşağın qorunması deməkdir. Səpkilərdən, qızartıdan, bişməcədən. Çünki körpənin dərisi o qədər yumuşaqdır. Elə bizim Sleepers də o qədər yumuşaq və elastikdir. Bütün Avropa və Azərbaycanda çox məşhurdur. Türkiyə istehsalıdır. Mən Türkiyənin bütün məhsullarını sevdiyim üçün elə Sleepers də çox rahat şəkildə siz valideynlərə tövsiyə edirəm. Aha, tövsiyə edəcəyimiz sudur. Su içirik. Orqanizmimizi bilərsiniz ki, mən nə qədər su içirəm və bilərsiniz ki, gün ərzində mənim neçə çəkilişim olur. Elə baxıram. Slavyanka. Getdi. Slavyanka. Və özümü çox rahat hiss edirəm. O mənim üçün həm yeməkdir, həm belə çaydır, həm qidadır. Hər bir şeydir. Çünki Slavyanka Ulduz 21-21 və yaxud da slavyanka.az saytından bütün sifarişlərinizi verə bilərsiniz. Harada olduğunuzdan asılı deyil. Elə ünvana dəqiq çatdırılacaq. İdə parfüm. Bax elə birindən, 1 oktyabrdan ayın 10-una qədər. Məxsusi müəllimlər günü ilə qədər. 200 təqəl bir kampaniyası. Üstəlik 20% də indirim. Bu da İdənin müəllimlər günü ilə qədər bütün insanlara olan hədiyəsi. Təşəkkür edirəm sizə İdə parfüm. Belə. Nə? İdə parfüm. Göstərirdin də. İnşad müəllim, bir aldı mikrofonu görək nə dedi? Canlı mı oxumaq istəyirsiniz? Jivoy. Jivoy, buyurun. Buyurun. Canlı bir ifa alırıq İnşad müəllimdən. Mən bir şey deyim ki, İnşad müəllim toyda bir dənə fonoqram oxumur. Heç nə. Dur, mən heç nə götürməmişim. Canlı oxuyacağım. Saatlarla insan canlı oxuyur. Həmçinin də rəvan. Buyurun. Gül açar dünya güler, aleme nur sefiler, sen yadıma düşen. Gül açar dünya güler, aleme nur sefiler, sen yadıma düşen de. Ben tezeden Hazadan gələrəm, gələrəm Sevmək üçün həyata Sevmək üçün həyata Mən təzədən Mən təzədən gələrəm, gələrəm Sevmək üçün həyata Sevmək üçün həyata Gün olar, gündüz olar, gündüz olar Şəfək yer dünya Bir dünyamı qovuşar, dünyamı qovuşar Sevinç dolu dünya Gün olar, gündüz olar, gündüz olar Şəfək yer dünya Bir dünyamı qovuşar, dünyamı qovuşar Sevinç dolu dünya Kaş sesim sənə çatar, sən yadıma düşəndə Kaş üzüm sənə yitər, kaş sesim sənə çatar, sən yadıma düşəndə Gecəy olsa, gecəy olsa, ay çıxar, qaranlıqlar çəkilər, qaranlıqlar çəkilər Gecəy olsa,
Gecəy olsa ay çıxan, ay çıxan. Qaranlıqlar çəkilər, qaranlıqlar çəkilər. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Siz onu dünya. Gün olar, gündüz olar, gündüz olar. Şəfəq yer dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar. Siz onu dünya. Axşam deyil, aləmdir aləm. Bir-bir ulduzları sayıram, sanki yenə nəsə axtarıram. Gəlir onsuz yorucu Yoxdur Onu tapmağa bir ipucu Bilsə gələr Halımı bilsə gələr Hərdən deyirəm özümə O da şürək deyilsə gələr Bir dönüb arxaya baxmadı o Bir daha qarşıma çıxmadı o Bu qədər mi rahatdı ona Yəni heç mi darıxmadı o Deyin ona ondan uzaqlarda dərxan biri var Deyin
ola gelsin yüreğimde onun öz yeri var. Değil ola ondan uzaklarda darıkan biri var. Değil ola gelsin yüreğimde onun öz yeri var. Sayıram sanki yine nesi aktarıram. Her şey mene gelir onsuz yorucu. Yoktur onu tapmağa bir ipucu. Bilse gelen halımı bilse gelen, her dendiğim özüme o da şurey değilse gelen. Arkaya bakmadı o, bir daha karşıma çıkmadı o. Bu kadar mı rahattı ona, yani hiç mi darıkmadı o? Değil ona ondan uzaklarda darıkan biri var. Deyin ona gelsin yüreğimde onun öz yeri var. Değil ona ondan uzaklarda darıkan biri var. Deyin ona gelsin yüreğimde onun öz yeri var. Uzaklarda darıkan biri var. Deyin ona gelsin yüreğimde onun öz yeri var. Deyin ona ondan uzaklarda darıkan biri var. Deyin ona gelsin yüreğimde onun öz yeri var. Ay teşekkür ederim azizim bununla danışaq. Mən bilirəm ki, Rəvanın bu, gedəsi bir yeri var. Çünki biz də buna çox hörmətlə yanaşırıq. Çünki hamısı incəsənət insanları tədbirdə, toyda olurlar. Təki həmişə işləməyə gücləri, qüvvələri olsun və cibləri də həmişə dolu olsun. Bunu arzu edirəm hər bir kəsə. Rəvan, xoş oldu mənə ki, yaxşı ki gəldin. Çox sağ olun, mən sizi çox istəyirəm. Mən də Xəzər bilirəm. Kanalımızı çox istəyirəm. Yaxşı ki varsınız. Var olasın. Həqiqətən çox baxımlı verilişdir. Mən çayını da apar. Əslində... Aha. Əslində tədbirim saat yarımdı başlayıb, amma mən dedim ki, mən Xəzər televiziyasına dəvət almışam, mümkün deyil. Yox, yox, yəni bitəcək gələcək. Bu çörəyimizdən yeməli çayımızdan içməmiş. İnşallah ki bir 20 dəqiqədə siz, bir 20-25 dəqiqədə siz bitirərsiniz. Bitirəcək. O da səhər təxliyə ötürüm bir neçə dəqiqə. Bitiririk, ola bilsin biz heç bitirmədi. Səhərə kimi veriliş getdi. Mən sənin. Sağ olun. Çox sağ ol. Var olasan təşəkkür edirəm. Çox sağ ol. Müəllim çox pozitiv bir insandır, amma bəli, Rəvana qarşı çox düşkündür, çox düşkün. Və baxmayaraq ki, Rəvan özü ayaq üstə dayanan, özü qazanan, özünün hər şeyi var, hər şeyə nail olur. Yəni, heç nəyə valideyndən ehtiyacı olmayan, asıllığı olmayan bir insandır. Amma bir ata kimi həmişə narahatlığınız var. Eşad müəllim, nədir bu narahatlıq? Oxuduqca sizin nədir bu narahatlıq axı? Heç kəs tək olmasın. Bu bir dəfə də demişdiniz bunu. Özü bu musiqini oxuyanda mən... Pis olursunuz. Hə, çox pis olurum. Amma təkdir də, ona görə... Sən evdə evə... baxın, özü getdi, istəmədim onun yanında soruşum. Çünki biraz sıxılır, siz sıxılırsınız. Baxmayın indi, nə qədər də dost olsanız bir ata-oğul pərdəsi var o arada. Bir evə gələndə, və yaxud belə dostcasına, Elşad mənim bir ata kimi, dost kimi yox. Bu indi sona qədər nə qədər belə tək qalacaq ki? Alınmadı da, insan nə etməlidir ki? Ailə elə bir şeydir ki, bir dəfə də alınmaya bilər, iki dəfə də alınmaya bilər. Yəni o demək deyil ki, Rəvan pisdir, hamı yaxşı oldu, Rəvan pis. Belə bir anlayış yoxdur. Alınmır insanın həyatı. Nədir səbəb? Bəlkə siz bir dəstək olasınız, kömək olasınız. Yox, bilirsiniz, bu ailə məsələsi elə bir şeydir, gərək özün. Özün. Bəli. O özün. Və öz seçimində də yanıldı insan. Hə. Elə ikisi də öz seçim olub. Öz seçim olub. Öz seçim. Ona İndi nəsə bir şey deyirsinizmi ki, ay bala, biz də deyir həmişə valideyn nə deyir, dünyanı deyir, tutub saxlayası deyilikdə, hər an Allah ömür versin sizə. Amma mən görürəm ki, siz çox narahatsınız. Nəsə bir tövsiyə edirsiniz mi ata kimi? Yox, çox, əlbəttə deyirəm ona. Amma deyir, mən balalarımı böyüdürəm.
Rəvanın qızını artıq gələn ilin üstə girir. Maşallah olsun. Ha, ona görə deyir, yox, mən balalarıma görə yaşayıram. Balalarıma görə, hədinən özünə görə nə vaxt yaşayacaq? İndi özünə görə də vaxtı gələcək, başa düşəcək, amma gec, gec olmasın da gərək. Gec olmasın, nə qədər tibir ki? Sən hər ən öz həyatı var, uşaqların da özünün həyatı olur, köçüb gedirlər və yaxud ailə qururlar. Yəni baxırsan ki, boşluqdasan, təksən. Təksən, o çox pis şeydir. Mən onları fikirləşib belə, belə pis oluram. Ona görə, bəlkə də nə bilim, bir aydan sonra mı, iki aydan sonra mı? Tək olsun, tək olsun. Ha, olsun, mən də istəyirəm olsun. Mən istəyirəm üzünüz gözsün. Siz çünki çox onun xifətini çəkirsiniz, onun, bilmirəmi, çox həyəcan keçirirsiniz, çox fikrini eləyirsiniz onun, bəli. Amma inşallah, qismət. İnşallah, qismət. Sizin pisi olmasın, təki yaxşı olsun. Yəni, evladdan danışdıq, mən bilirəm ki, bir tərəfi də bizim Dananın o məsələdə çox ürək, belə deyək də, fərqlidir, yanıqlıdır. Böyük oğluva heç görmürsən Dana, heç ha. Yox, artıq 21 yaşın içindədir. O böyüyüb, öz qərarım verdi. Mən onu qəlbən bıraxdım. Artıq bıraxdım onun öz ixtiyarına. Çünki nə qədər mən o uşağını dalaca qaçacağım, bir o qədər onu məndən daha da bir məsləhət xatirinə nəsə bir yönəldəcəklər. Uşaq gedib tam fərqli yolunda azərlər. Artıq uşaq deyilir, yeki kişi də bəli, artıq böyüdü, bıraxdım. Bir dənə arzu eləyirəm ki, ağıllı övladlar sırasında olsun. Ana, mənim, mən necə adımı qazandım, ləqəb qazanmadım, mən ad qazandım. Bəli. Bir xanım olaraq ad qazandım, o da bir bəy olaraq ad qazansın, amma ləqəb qazanmasın özünə. Yəni heç bir əlaqən yoxdur, heç. Yox, artıq o böyük, o bir, bilirsən, bir artıq bu bir şəxsiyyətdir, bu böyüdür. Dana, birdən sənə zəng etsə? O artıq eləməyəcək. Çünki eləməyəcək. Mən o uşağı, mən bilirəm də. Tanıyırdı. Hə, buğa bürcüdür o, bir də... Üç bürcü qoyduq bir kənara. Bəlkə bir özü ata olandan sonra bəlkə anasının qədrini bilər. Bilirsiniz, əslində o qədir bilmək söhbəti deyir. Burada uşaq bilirsiniz mənə də dedi ki, məni böyüdüblər, mən necə onları atım hamıya illərlə mənim əziyyətimi bəlkə... Atma, demirik, amma bə səni dünyaya gətirən ana var, dialoji ana var. Onlar da ona başqaca təzyiqi görsədirlər, mimika ilə görsədirlər, jestlərlə. Ona görə uşaq seçdi ki, hələ ki mən sənə yaşamamışam, mən bu anasızlığı vərdiş olan bir uşaqlar sırasındayım, amma onların qəlbini sındırım. Bə hər halda mən düşünürəm ki, yenə də mənim haradasa qanım onda biruzə bildirdi ki, yəni... Sənin həyatın, lap bilirsən, bizim hər gün, hər gün, həftə içi 5 gün çox qərbə oldu. Belə onu ötürdün xəyanət serialına bənzədi. Çünki orada da hadisələr sırf elə bir sənin həyatın kimi keçir və saat 10 tamamda mütləq həftə içi 5 gün xəyanət serialına baxın. Ondan sonra da xəyanətdən sonra veriliş efirdə olur ki, bu barədə də müzakirə aparırıq. Çox qəribədir, təmtəraqla yola saldıq. Peşman oldu, nə oldu, anlayamadım. Rəvan, nə oldu, mən baş dəstən qayıtdım. Yox, atasını qoyub gedə bilmədi. Ata evinə qayıtdı, öz evinə qayıtdı. Başa düşmədim, Rəman. Aa, nə oldu? Uçakları yerdən salamlayıb. Nə baş verdi? Nə bilim, elə maşına oturdum, dedim ki, yox, qoy gedim, belə işi axıra kimi. Atası da bir yerdə gəlmişdi axı. Eyni maşında gəlmək, nə tür atasını qoyub gedir? Sən hara gedəcəkdin, toya? Bəli, demək olar. Beh almışdın, bala. Eybi yoxdur. Eybi yoxdur. Sən ürəyində qaldı, hər nəsə. Eşad müəllim. Nəsə oxumaq istəyirsiniz? İstəyirəm oxuyam Ərəvandan ki, ürəyim doldu. Canlı oxuyaq. Canlı oxuyaq, icazə versiniz. Olarmı bu ki, bizim 2-3 dəqiqəli bir süjetimiz var. Əlbəttə. Hə, elə əslində ata-oğul münasibətindən danışdıq və indi anacağımız insan, mən onun əsərlərinə efirdə baxa-baxa, tamaşalarını izləyə-izləyə böyüdüm və bir insan bu qədər adını bizim piyeslərimizə, əsərlərinə, nə bilim, yazdıqlarına bu qədər mi həqq etdirə bilər? Bir imza yetərlidir ki, İlyas Əfəndiyev, bir imza yetərlidir. Bugün anım günüdür. 1996-cı il məhz oktyabr ayının 3-də İlyas Əfəndiyev dünyasını dəyişdi. Amma onun evladları, hamısı maşallah, Elçin Əfəndiyev, o qədər... savadlı evladlar dünyaya qoydu. Onun o savadlı əsərləri indinin də özündə azdramada, bəli, bizim gözəl aktyorlarımız tərəfindən oynanılır.
Hansı birini deyim, məhv olmuş gündəliklərimi deyim, mahnı dağlarda qaldımı deyim, indi yadıma düşəni deyirəm də, sən həmişə mənimlə səni deyim, nə yansını deyim axı, o cür əsərlər, İlyas müəllim, necə sizə ehtiyacımız var, necə sizin kimi insanlara, sizin yaratdıqlarınıza ehtiyacımız var, Allah sizə rəhmət eləsin, bir sujetimiz var, izləyək. İnsanlar var ki, vətən üçün bir xəzinədir. Açarı öz əllərində, öz istedadında, öz qələmindədir. Qələm aldığı əsərləri ilə həm ədəbiyyatımızda, həm teatrımızda dərin iz qoyan, əvəz olunmaz yazıçı Nasir İlyas Əfəndiyev də Azərbaycan dramaturgiyasının əsil xəzinəsidir. O, Əfəndiyevlər ailəsində, doğma Qarabağımızda, Məhəmməd kişinin ocağında dünyaya göz açıb. Lap körpəlikdən anasının ona danışdığı nağılları, əhvalatları eşidən İlyası ədəbiyyat adlı sirli aləm özünə çəkib. İlyas da qələmini əl alaraq bu sirli aləmdə xəzinəyə gedən yolu taparaq yazıb yaratmağa başlayıb. Qarlı çovğunlu bir qış gecəsində darıxan, özünü tənha hiss eləyən İlyas dostuna məktub yazıb Bakıya göndərir. Onun bu məktubları sonradan Kənddən Məktublar adlı ilk kitab olaraq çap olunur. Bundan sonra İlyas bir də qələmini əlindən yerə qoymur. Bir-birinin ardınca hekayələr, oçerklər, povest və romanlar yazmağa başlayır. Uşaqlığının müəyyən hissəsini Şuşada keçirən ədibin yaradıcılığında doğulub böyüdüyü, daha sonra həsrətində olduğu Şuşa, Qarabağ mövzusu da öz yerini tutub. Kağız üzərindən oxucunun ürəyinin sarı siminə toxunmaq, onu kövrəltmək, ağlatmaq, başa düşmək hər qələm sahibinə nəsib olmur. İlyas Əfəndiyev öz sevgisini azad yaşamaq istəyən Səriyyə, kənddən şəhərə gələrək yenilik gətirən Nuriyyə, vətəninə sadiq Natəvan və s. kimi qəhrəmanları ilə bunu bacarıb. O, təkcə oxucularının deyil, teatr sevərlərin də sevgisini qazanıb. Piyesləri ilə teatr sənətində yeni bir mərhələ açıb. Onun Sən Həmişə Mənimləsən piyesi Azərbaycan teatr səhnəsində ilk lirik psixoloji dram sayılır. Qoy mənim göz yaşlarım sizin səfərinizə kədər eləməsin. Siz olsun da bu dünyada az dərd çəkməmisiniz. Necə aydır, hə? Həyəcandan. Kim deyir ki, mən həyəcanlanıram? Əksinə, mən özümü heç bir zaman bu qədər rahat hiss etməmişəm. Bugün xalq yazıçısı İlyas Əfəndiyevin vəfatından 28 il ötür. Dünyadan köçüb getsə də, ədibin adı həmişə yaşayacaq. Əsərləri həmişə gənc yazarlar üçün nümunə, gənc oxucular üçün bir tapıntı, rejissorlar üçün bir sərvət olacaq. Ruhun şad olsun, ədəbiyyatımıza yeni nəfəs, yeni ruh, yeni motivlər gətirən böyük ədib İlyas Əfəndiyev. Təşəkkür edirəm və həmişə müasir düşüncəli bir yazıçı idi. Nə qədər qabağı görən bir insan idi. Ona görə də ruhu şad olsun bizim ədibimizin. Çox sağ olun və biz ümumiyyətlə bu cür dahiləri unutmuruq. Xəzər axşamı olaraq, şov proqramı olaraq, şovunun öz yeri var. Bu cür dahiləri anmaq, onları yada salmaq bu bizim borcumuzdur. Şəxsən mənim də borcumdur, hamımızın borcu. Niyə unudaq, niyə itirək, niyə yaddan çıxaraq, necə unutmaq olar İlyas Əfəndiyevi? Elə bir ki, bir gün yemək yemədin. Bax, mən bu cür qəbul edirəm, çünki ədəbiyyatımızdır bizim. Yerindən duran hamısı Dostoyevskidən, Çexovdan elə danışır, Puşkin, elə bir Puşkinin xalası oğlu olub. Gözlərin belə də savadlı sayırlar. Birinci özümüzdən başlayaq, Puşkinə sonra da çıxarıq. Düzdür? Bəli. Və rus bölümünü bitirib də insan təmiz rus dilində çıtlayır. Rus dili demişkən, çox maraqlı bir ona təqdimat edəcəyi. Rus dili bir də yadıma düşdü, həmin o, belə deyək də. Meyxana? Yox, meyxana deyil. Bir şey var, onu indi sizə təqdim edəcək. Yəni, dilimizi heç vaxt unutmayaq. Mən bunu bu cür görürəm. Deməli, belə, haradadır o, haradadır o yar. Aha, belə, bir dəfə... Deməli, İngili tapıldı, tapıldı. Vagifin kartıçkaları tapıldı, ona döndü. Bir dəfə deməli, İngilis dilində oxudular. Bütün qulağımı çəkim, onların adını deyəndə ürəyəm bulanır. Üzdən İraqlar. Ermənilər dedi ki, bizim sənətkarlardır. Öz saytlarında belə paylaşdılar. Eybi yox, eybi yox. Hamı bilir ki, Elşad və
bizim Ravan Qarayevlər bizə aiddir. İndi gəl otur atanın yanında. Elə bax burada otur. Gəl bu masanı çək. Eyb yoxdur. Deməli belə, sakit olaq bir amcım. Aha. Deməli, rus dilindədir. Elşad müəllim öz partiyasını və siz də öz partiyanızı. Rusçaq, özü də bilir, rusçaq bir muğam gedəcək. Aha. Aha. Как дела? Как дела, сынок? Тогда, папа, ситуация на русском. Что случилось, ай, сынок? Мои глаза не пьют воды из тебя. Ай, папа, вот сижу и думаю. Бросаешь камень, попадает в певца. Почему их вдруг стало так много? Наманаман, таманайда. О, это тяжелый разговор с ночью. Ай, папа, я из-за них меняю свою профессию. Нет, нет, только через мой. Пожалуйста, живи. Сейчас мертвые стоят дороже живых, а у меня денег нет. Клянусь Арутин, если ты уйдешь, не буду смотреть тебе в лицо. Вместо одного сына лучше бы иметь смесь, чем дочери. Поэтому как бы плохо вместе я ночую. Почему ты так говоришь, ай, кщи? Я же никогда не засовываю твою шапку на землю. Говорил, умри, я умирал. Говорит, живи, я жил. Ведь отец святой, отец родной. Спасибо, дорогой мой, дорогой. Ты моя нога и рука, ты мой папа. Kolum kanadımsa, yukarımsa da yatar. Kolum kanadımsa, yukarımsa da yatar. Göğüne düreyim. Kanadımsa sınırcı. Спасибо, спасибо. Çok sağ olun. Çok sağ olun. İndi okuyunuz öyle, çok sağ olun. Aa, bax indi gəlin davamını oxuyun, sonra mən sponsorlarla məlumat verəcəm. Bilirəm ki, canlı ifanı sevir Rəvan və yenə də Elşad müəllim rus dilində bir muğamat əla idi. Qarayevlər ailəsi. Ağ saçlara dəydi gözüm. Baktı oğlum, baktı kızım. Min sualla dindi sazım. Bu ne kardı, bu ne boran? Doğrudan mı kocalıram? Doğrudan mı kocalıram? Doğrudan mı kocalıram? Doğrudan mı kocalıram? Doğrudan mı kocalıram?
kocalıram diyesen, yavaş yavaş kocalıram. Kokmazsal da min bir çiçek, arzum büyük, ömrüm gülek. Hayrevan. Geri dönen gemiler tek, sahillere yan alıram. Doğrudan mı kocalıram? Doğrudan mı kocalıram? Doğrudan mı ben kocalıram? İl ötür, yavaş yavaş kocalıram. Azaldıkça nur gözümden, nale kapur her sözümden, tükendikçe güçsüzümden. Hayallara ben dalıram, doğrudan mı kocalıram? Saçak attım bu yollarda, bu yollarda. Saçak attım bu yollarda, bihardaydın o vaklarda. Sıralıram yetim yetim, ay geciken mehmetim. Cezam varsa veren gelsin, gözyaşımı silen gelsin, Esli gelsin, Kerem gelsin, desin nedir kabahetim, ay geciken mehmetim. Çabalık ölünce kalaydı benden, ne dövletim ne de varım olaydım. Düşmezdim arkasınca her vefasızın, ehdinden dönmeyen yarım olaydı. Kal başına duman düşerken, sevinç doyu bu sefer insana ten düşer. Ben koymazdım kara saç hayattan düşer, eğer özelimde ihtiyarım olaydı. Özelimde ihtiyarım olaydı. Hiç bilseydim ben tutmazdım adını, çabamlık açmıştı kol kanadımı. İndi bildim kocalmağın tadını, ömrü çiçeği keder oldu. Ne için geldi keder oldu, sevinç oldu keder oldu. Kimden küstü cavanlığın, kimden küstü? Hayatımın tacıydı kara gözlü cavanlığı, eşk mehbet acıydı kara gözlü cavanlığım. Hayatımın acıydı kara gözlü cavanlığım. Eşk mehbet acıydı kara gözlü cavanlığım. Yüreğimi dönerdi ne bir gemim ne bir de. Çok illere sine geldi durdu gözlü çabanlığım. Çok illere sine geldi durdu gözlü çabanlığım. Ömrü çiçek eder oldu, sevinç oldu keder oldu. Geçin geldi gider oldu, sine küstü çabanlığım. Sen yanımda kalacağım ben. Çok güzel fikirli kal sana durma. Değilsen yanımda kalacağım ben. Çok
gözəl fikirdir qal sənə qurban. Nə zaman istəsən əziz canım, qumral göstərilə al sənə qurban. Nə zaman istəsən əziz canım, qumral göstərilə al sənə qurban. Sənmiş bir gün yanımda, qal gülən sənə qurban. İstəsən bu canımı, al gülən sənə qurban. Sənmiş bir gün yanımda, qal gülən sənə qurban. İstəsən bu canımı, al gülən sənə qurban. Sənmiş bir gün yanımda, qal gülən sənə qurban. İstəsən bu canımı, al gülən sənə qurban. Sənmiş bir gün yanımda, qal gülən sənə qurban. İstəsən bu canımı, al gülən sənə qurban. Oh, bu neydi? Əvvəl ikili başladı, sonra trioya keçdilər. Mən qalxan kimi hamısı dayandı. Bildilər ki, mən mikrofonu alsam əlimə. Başqa cür olacaq. Başqa cür olacaq. Bəli. Xoş oldu mənə. Əyləşin və mən bu arada sponsorlar haqqında məlumat verim. Bilirsiniz ki, verilişimizin baş sponsoru, bəli, Abşeron Ticarət Mərkəzi, Ulduz 67-67, bu daxili qaynar xət. Amma mən bir faktı qeyd edim ki, mindən çox mağazanı özündə birləşdirən və evimiz üçün hər bir şeyi bizə təşkil edən Abşeron Ticarət Mərkəzi. Nə yaxşı belə bir mərkəz açmışsınız. Çünki toptan pərakəndə satış qiyməti ilə bütün bölgələrə çatdırılma var. Bütün bölgələrə, kəndlərə odur ki, dedi yaxud toptan pərakəndə satış qiyməti ilə məhz Abşeron Ticarət Mərkəzi yolunuzu gözləyir. Keçdi indi, yavaş-yavaş gördünüz ki, Evrolüks nələrə qadirdir. Belə özəl olaraq müəllimlər günü ilə qədər xüsusi bir kampaniyaya start verdi Evrolüks 50% indirim. Bax bu cür toz soranlar, nə bilim ət çəkənlər, hər şeydə, hər şey. Yəni xanım üçün, ev üçün nə məişət texnikası var, həm də yüksək səviyyədə hardadır? Ulduz 3388 daxili nömrəsi olan bizim Evrolüksda səhərdən axşama kimi bütün qapıları üzərinizə açıqdır. Keçdi indi Madeira-ya. Bax, bütün oktyabr ayında da bizim Madeira-da nə var? Nə yoxdur ki? Gözəl indirim? Bəli, elə kredit şərtləri ilə alış-veriş etsəz, dərhal 20% indirim. Yox, əgər nağd alış-verişdə də xüsusi yenə də indirim kampaniyası var. Madeira-da rahatlıq var, bilirsiniz niyə? Çünki seçim etmək çox rahatdır. Həm rəngində, həm parçasında. Dərhal siz nəyə o kataloqda baxsaz, xoşunuza gəlsəz, o dəqiqə sifarişi o cür qəbul edib və sizin ünvanınıza həmin mebeli çatdırırlar. Keçdi indi bizim, əlbəttə ki, test çayları. Tez çayım, əslində bu qonaqlarımıza da təqdim etdiyimiz o belə dəhdə paketlər ki var, paket çaylar, çox bir dəfəlik olan, bir dəfəlik deyil, insanı bir dəfəmlik dəyişir içini, o qədər rahatladır, o qədər sevirəm o çayları. Yəni çay var ki, birini içirsən, suyursan, ikincisini içirsən, amma bir tez çayı kifayət edir ki, rahatlığı tapasız. Ətirli, meyvəli, canım sizə desin, rəngli, onun o ətri, hər şey var tez çayımızda. Nuşicam. Keçdi indi bizim Sleepers. Sleepers uşaqların rahatlığıdır. Bak, görürsünüz ki, sadaladığım bütün hər şeydə rahatlıq var, eləcə də Sleepers-ə. Və nəyi demək istəyirəm? Çox elastikdir. Bu çox vacibdir və analar bilir ki, elastik belə deyək də, bezlər hansı dərəcədə olur? Dərəcəsi var Sleepers-in. Keçdi indi biz əlbəttə digər sponsorumuz olan Slavyanka sularına Ulduz 21-21. Bu qaynar xət. Slavyanka.az saytı. Bu da sizin üçün onlayn sifarişlə əlaqə qurmağa yardımçı bir şey və təşəkkür edirəm Slavyankaya. İdeyə gəlincə isə xüsusi müəllimlər günü ilə qədər 200 təqəl 1 kampaniyası start götürdü düz oktyabr ayının 10-una qədər 20% də üstəlik indirim. Belə, hər şeyi çatdırdıq. Hər şeydən danışdıq. Hətta sən getdin atanla bağlı, hə, ürəyim burada qaldı. Mən bilirəm ki, atanla olan münasibətlərində o qədər belə həssassan ki, bunu düyməsin, niyə açıldı, fikir verdim mi? Mən ya əqqabımı burada cıraram, hə, ya görürsən ki, nəsə, biz siz niyə çox hərəkətliyik? Çox hərəkətliyik, hə, hiperaktiv insanlar olduğumuz üçün ona görə də hər şey ola bilər, canlı efirdə bilə. Jiletimin ön hissəsi açılmışdı. Hansı dərdivi
özündə içində saxlayırsan, onu atanla bölüşə bilmirsən. Hansı ki, o qədər dostsan, rəvan. Elə şey yoxdur. Elə şey yoxdur, hə? Nə lazımsa biz dərdləşirik ki, qardaş. Ay, nə gözəl. Sizin görüş yerimiz var da özümüzdə. Özümüzün görüş yeriniz var. Bəli, bəli. Hansı ki, evdəkilər bundan xəbərsizdir, Xadəm xanım. Həftə sonları orada görüşüb, müzakirə edirik həftən necə keçib, kimin nə problemləri var, həll edirik. Ay, nə gözəl. Ay, bu əvvəldən mi belə idi? Lab əvvəldən. Əvvəldən bu cür qurduz. Çünki hər ata, oğul, ana, qız münasibəti belə olmur. Nədənsə çəkinirik, nədənsə utanırıq, nədənsə, yəni hər mövzuda çox rahat şəkildə danışa bilərsiniz. Çox rahatıq. A, gözəl bir şeydir. Amma indi pərdə də var da, müəyyən yerə kimi. Hara qədər. Aha. Atan sənin ailə belə deyək də qurmamağından çox narahatdır. Deyir, mən uşaqlarımı böyüdürəm. Dedim, hara qədər. Uşaqlar da böyüyəcək, ailə də quracaqlar. İsmətən xan, mən həmişə demişəm ki, hələ heç vaxt, amma Heç vaxt demək. İndi bəlkə nə vaxtsa da, bəlkə ola da bilər, olmaya da bilər. Rəvan, seçimində necə yanılırsan? Ya bu bir lotariya kimi bir şeydir, hamımızda olur elə bir şey. Sanki düşünür ki, bəli, bu bizim həyatımızın şansıdır, həyatımızın insanıdır. Amma təəssüf edirik, birgə yaşadıqda o göstərici olmur. Nədə yanılırsan sən? Siz bu həyatda indi tək mən belə deyiləm ki, çox... Mən ona görə dedim. Deyir ekologiyadan. Ekologiyadandır. Ekologiyadandır, yıxın o ekologiyanın üstünə. Deyiləm, indi həyatda hər ədə bir cür, məndə də belə gətirib də. Amma əslində çox ifaçı dostlarımız var ki, elə bəlkə də mənə də vırıb keçiblər, sadəcə olaraq onları bilən yoxdur. Bilən yoxdur, bəlkə də. Amma mənə də vırıb keçən, sadəcə göz qarşısında 4-5 dəfə var. Niyə özdə bu mahnını oxudun sən? Ata həmişə deyir ki, mən o mahnını oxuyanda deyir, kövrəlirəm. Mən hiss edirəm ki, Elşad müəllim çox dəyişir. Biri var. Sən dadiyyat bundan sonra biri vardı, biri yoxdur. Çox xoş edirəm. Biri vardı, biri olacaq. Biri yoxdur. Ya da biri olacaq. Biri olacaq. Ay, sağ ol, nə vaxtsa biri olacaq. Və bizim Danadan bir ifa gəlsin. Nə oxuyacaq bizim başlayacaq yenə? Ləzinka. Kimdən? Oktay Ağayevin repertuarından Qaytar eşqimi. Gəl qaytar eşqimi. Görək, dəyinə baxıram, qulaq asın. Kimin eşqi hardadırsa qaytarın. Xahiş edirəm. Saxlamayın. Gel demirəm, qaytar o ayları, illəri. Gəl məni ucuz tutma sən, getmə sən heç qayıtma.
super rock, yəni mənim ən sevdiyim janr. Deyirəm, bunu cavan bir uşaqlar aranjman etdilər. Sağ olsun Elşad. Bəli, bir çoxları bunu anlaya bilmədi, çünki biraz hard rock-a yaxındı deyə. Amma necə detallı eşitmək olurdu, görürsən. Çox gözəl idi. Çox sağ olun. Hər şey öz qaydasında, musiqiyə dəymədən. Doğrudan sizin studiyada da səslənmə tam fərqli. Tam fərqlidir. Ha? Necə? Bir dənə məsləhət verirdim Dana xanım. Aha, buyur, bu Dana ya. Yoxsa hamı? Yox, stilimi dəyişim. Stilimi dəyişim, oxuma stil. Yox, bunu oxumaqdansa bir dənə Ceyranım, Ayceyranım oxuyurum, bundan qəşəng gedir. Niyə? Mən belə görürəm. Bir saniye. Nə dürüdür, bir dəqə toyan görürəm. Yəni, nə dürüdür? Nə demək istəyirsiniz ki? Yəni, Ceyranımı hamı oxuya bilir. Amma roku oxumaq çox çətindir. Hə, roku mən də oxuyuram da, nə dəxli var? Bilirəm. Yox, roku hamı oxuyuram. Roku hamı oxuyur. İstəsən, oxuyaram. Valla, nə bilim, keçən dəfə xarici mahnı binan verilişimizə gəldiniz. Hamı dedi... Sil başlığını oxuyaq da, sil başlığını. Yo, bir dəqiqə. Sil başlığını. Yo, bir dəqiqə. Roku sil. Yo, bir dəqiqə. Nə sil başlığını? Yo, işləyən sili başdan eləmir. Elə bir şey yoxdur. Oxuyun görüm. Oxuyun görüm. 4 dəqiqə vaxtımız var. 4 dəqiqə oxuyun görüm. Bu nə oxuyacaq görə? Bu nə rock ver oradan mən görürüm. Mən sizinlə sağollaşıram və Elşad müəllimin ifası ilə sizi baş-başa buraxıram. Görək bu nə oxumaq istəyir? Nə oxuyacaq? Why can't we smile? I'm holding. Keçəcək də. Allah səni. Belə gəlir həqiqi mənada. Ceyranım, Ceyranım oxuyur. Yaxşı, yaxşı. Siz oxuyun. Oxuyacaq Ceyranım. Sen kıverim açım ay rent. Oh yes, yes, yes. Ya bir hadir verdim. Ya born in style, deep in my heart and a fire. Ya gelin bileye de bir sil başlığını verin. Eşat kardeş okuyacağım. Rock da. Ha ha. Ne sağollaşıram. Sizi çok sevirem. Bakın. Var mı sevgili? Sevgimi derin sularda inci tanesi aramaya cesareti kaldıysa hala benle aşktan konuşmaya sil baştan başlama.